Səhər saatlarında evindən çıxıb işinə getdi, amma ailəsi onun başına gələnlərdən xəstəxanada olarkən xəbər tutdu. Yenə də bir süpürgəçi qadın maşının zərbəsinə tuş gəldi. Daha bir süpürgəçi qadını avtomobil vurdu. Hadisə bugün səhər saatlarında baş verib. Ərazidə təmizlik işləri aparan süpürgəçi qadın 53 yaşlı Muradova Almaxanın Pirağa qızı naməlum avtomobil tərəfindən vurulub. Ətrafdakı insanların köməkliyi ilə o xəstəxanaya yerləşdirilib. Almaxanın Muradova hazırda 3 saylı şəhər klinik xəstəxanasına yerləşdirilib. Həkimlərdən aldığımız məlumata görə onun vəziyyəti ağır olaraq qalır. Xəstə gələrkən bütün mütəxəssislər tərəfindən cərrah, travmatoloq, cərrah, reanimatoloq tərəfindən müayinə olunmuş, baxılmış, uzi olunmuş bir neçə analizlər götürülmüş. Yəni, ətraflı instrumental və laborator müayinə olunduqdan sonra xəstə cərrahə əməliyyat otağına verilmişdir. Xəstədə ilkin olaraq döş qəfəsinin qarın küt travmasıdır. Hazırda faktla bağlı araşdırma aparılır. Hürü Əliyeva, Zaur Haçiyev, Spoys.